Salam dəyərli müəllimlər, mən Səidə Rəsulzadə. Bugün sizinlə Telegram kanalında paylaşılan testlərin izahına baxırıq. Başlayaq. Birinci sualdan. Bir uşaq 440 səhifəlik kitabın 40%-ni oxuyub. Sonra qalan hissəsinin 25%-ni oxudu. Neçə səhifə qaldı? Əvvəlcə oxuduğu hissəni tapırıq. 480-in 40%-ni bölürəm 100-ə. 2. Cavab elədi 192. 192 səhifəni oxuyub. Sonra qalan hissəni tapmaq üçün 480-dən 192-ni çıxacam. Burada da cavab eləyir 288. Və bu qalan hissəmiz 288-dir. Bunun da 25%-ni oxuyacaq. Bunun da 25%-i edər. Deməli, 4-4-ə böləndə 72. 72 səhifəni də oxudu. 288 səhifə qalmışdı. 288-dən də 72-ni çıxacam. Cavabımız olacaq 216. Deməli, 216 səhifəsi qalıb. Cavab A variantı. Növbəti sual. Bir sinifdə oğlanların sayı qızların sayının 25% qədər artırıldıqda sinifdə 30 nəfər olur. Əvvəlcə oğlanlar 10 idisə qızların sayını tapın. Biz qızların sayını bilmirik, amma oğlanlar əvvəlcə 10 olubdu. Deməli, qızlar olsun qız, oğlanlar olsun Y. Oğlanlar Y, qızlar X. Qızlar bilmirik nə qədərdir. Oğlanların yerinə heç Y yazmağa ehtiyac yoxdur. 10 yazıram, çünki əvvəlcədən sayı məlum idi. Qızları deyir 25% qədər artırdıqda. Qızlar X-dır. X-ı 25% artıranda %25 X. Bir də qızların özü. Bunlar birlikdə olacaq 30. Və buradan da X-i tapıram. X olacaq 16. Qızların sayı 16. Növbəti sualımızla davam edirik. Deyir, məhsulun qiyməti əvvəlcə 20% bahalaşdı, sonra 25% ucuzlaşdı. Nəticədə qiymət əvvəlkindən neçə faiz fərqləndi? Deməli, məhsulun qiymətini tutaq ki, götürürəm 100, əvvəlki qiyməti 100 götürürəm. 20% bahalaşanda olacaq 120. Və bu 120-nin 25% azalması üçün bunun 25%-ni tapmalıyam. 4-4-ə də böləndə edir 30. 120-dən də 30 çıxanda qalır 90. Yekun məbləğim 90-dır. Əvvəl 100 idi, sonra 90 oldu. Və buradan da məlum məsələdir ki, 10% azalıb. Əvvəlki qiymətimiz 10% azaldı. Növbəti testə baxaq. Bir məktəbdə 400 şagirddən 45%-i qızdır. Əgər 40 oğlan məktəbdən getsə, onda qızların ümumi sayı neçə faiz olar? Əvvəlcə 400-ün 45%-ni tapıram. 45-i 4-ə vururuq. Eləyir 180. 180 nəfər qızdır. Və buradan oğlanları tapanda 400-dən də 180-i çıxanda 220 olacaq oğlanların sayı. Və məktəbdən 40 oğlan gedir. 400-dən 40-ı çıxıram. Çünki ümumi saydan gedir bu 40. Qalır 360 nəfər. Ümumi mənim 360 nəfərim var. Oğlanlar azaldı, amma qızlar olduğu kimi qalıb. İndi deyir ki, onda qızların ümumi saydakı faizi neçədir? Gəlin baxaq. 360 nəfərim 360 nəfərim 100% hesab olunur və 180 nəfərim
x faizi hesab olunur. Buradan da tənasüblə tapırıq ki, x bərabərdir 50%. Heç tənasüblə ehtiyac da yoxdur hesablamağa. 360 180-dən 2 dəfə böyükdür. Deməli, burada da x elə bir ədəd olmalı ki, 110-dan 2 dəfə böyük olsun. X-in də yerinə 50% olacaq. Deməli, hal-hazırda qızlar bütün məktəbin 50%-ni təşkil edir. Növbəti suala baxaq. Deyir, bir kənddə məhsul yığımı 120 ton idi. Bu il məhsuldarlıq 15% artdı. 120-nin 15%-ni tapıram. Deməli, 120-nin 15%-ni tapanda 1800, onda böləndə 100-ə eləyir 18. 18 ton artıb. 120-nin üstünə 18 gəlirəm. Görək bu il nə qədər olub. Oldu 138 ton. Və bu 138 tondan da deyir ki, 10 tonu zay olub. 138-in də 10%-ni tapıram. Daha doğrusu 10%. 10 ton dedim bayaq. 10% zay olub. Ekran sağ tərəf işləmədiyinə görə düşüb aşağıdan yazıram. Deməli, bunun da 10% olacaq 13,8 ton və ümumi məhsulum 138 idi. 138-dən də 13,8-i çıxacam. Cavab olacaq 124,2. Yəni A variantı. Növbəti testimiz deyir, piyada evdən çıxıb 1 saat 20 dəqiqədən sonra mağazaya çatır. Mağazada 15 dəqiqə qalır və sonra dostunun evinə gedir. Dostunun evi mağazadan 25 dəqiqəlik məsafədədir. Dostunun evi mağazadan 25 dəqiqəlik məsafədədir. Dostu ilə yarım saat vaxt keçirir və evə geri qayıdır. Geri dönərkən yolda 10 dəqiqə əlavə vaxt itirir. Piyada 13:45-də evə çatıbsa, o evdən saat neçədə çıxmışdır? Deməli, 1 saat 20 dəqiqə 80 dəqiqədir. Hamısı dəqiqə ilə verildiyinə görə bunu da dəqiqəyə çevirəm. 80 dəqiqə bu evdən mağazaya getdi. Sonra mağazada 15 dəqiqə qaldı. 15 dəqiqə. Sonra mağazadan 25 dəqiqə dostugilə getdi. Dostunun evi mağazadan 25 dəqiqəlik məsafədədir. 25 dəqiqə bunu əlavə etdik. 30 dəqiqə dostu ilə vaxt keçirdi. 30 dəqiqə dostu ilə vaxt keçirdi və sonra geri qayıdır. Geri qayıdanda yenidən bu 25 dəqiqəni qayıdacaq. Yenidən bu 25 dəqiqəni yazıram. Çünki mağazaya qədər olan hissə və bir dənə də əlavə 80 dəqiqə mağazadan öz evinə qədər olan. Bir də deyir ki, 10 dəqiqə əlavə vaxt itirib. Bu 10 dəqiqəni də gələcəm üstünə, amma o 15 dəqiqəni gəlmirəm. Baxın, 80-i qayıtdı, 25-i də qayıtdı, amma 15 bunun mağazada keçirdiyi vaxt idi, bunu gəlməyəcəm. Bu 30 dostu ilə keçirdiyi vaxtı, bunu ikinci dəfə təkrar gəlmirik. Bu 10 dəqiqədə sadəcə geri qayıdarkən itirdiyi vaxtı. Bunları toplayanda deməli 80, 80, 160, 200, 240, 265. 265 dəqiqə görək düz oldu mu? 80, 80, 160, 15, 25, 40, 160, 40, 200, 230, 255, bu da 10 dəqiqə, 265 dəqiqə. Bəli, 265 dəqiqəni də mən saata çevirəcəm. O da eləyir 4 saat 25 dəqiqə. Və 13:45-də bu evə çatıbsa, bax, görə bu evdən saat neçədə çıxıb? 4 saat 25 dəqiqəni də çıxanda qalır burada 20 dəqiqə. 13-dən də 4, 9 saat. Deməli, 09:20-də evdən çıxıb. Cavab C variantı olacaq. Bu qədər. Bugünkü suallarımızın da sonuna gəldik. Noyabr qruplarımıza yazılmaq üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. 051 304 89 64.